Fərhad bəyim, siz necə hesab edirsiniz? Mümkündür mü ki, bəlkə də Paşinyan bu təxribatı qəsdən törədib ki, artıq KTMT-yə müraciət eləsin? Yəni, KTMT-yə müraciət, belə deyək də, daha çox əsası olsun. Avropalılara desin ki, sizin müşahidə missiyanızdan bir kər açmadı, indi biz KTMT-yə müraciət elədik. Ermənistan üçün ideal variant keçən ilin sonunda da bu ODKB-nin İrəvanda sammitindən öncə onların ideal variantı o idi ki, hər iki tərəfdən missiya olsun. Amma ODKB Azərbaycanı agresor adlandırmalıydı və daha sonra hər iki tərəfdən missiyanı daxil edir ölkəsinə və beləliklə təhlükəsizlik garantiyasını əldə edir. Yəni onların mümkün olan şeydir bu. Onlar belə düşünürdülər. İndi Rasim müəllim, siz rasional düşüncə ilə fikirləşirsiniz. Paşinyan irrasionaldır. Digər tərəfdən yəni Azərbaycanı bunlar agresor elan etsinlər. Hələm sonra Azərbaycan tərəfindən də gəlsinlər, dursunlar. Bu gülüş bir şey. Burada Paşinyan tərəfindən çox maraqlı bir onun irrasionalını göstərən bir məqamdır da. O indi elə bil ki Rusiya ilə ticarət aparır ki, Rusiya bunu hansı formada bax bu istiqamətdə qoruya bilər. Və o hər iki vasitəçini bir-birinə satmaqla məşğuldur. Yəni, Qərbə deyir ki, Rusiyadan imtina eləsəm siz mənə nə verirsiniz? İndi Qərblə münasibətləri məlum səviyyədə olduğundan indi Rusiyaya təklif edir ki, satmağa çalışır. Hə, ki, bax, burada mən bu prosesi dayandırsam, siz nə edəcəksiniz? Çünki sizin marağınızda da bu var. Əks halda, o düşünmürəm ki, Rusiyaya gedərdi, hətta bu parad da olsa belə, hər hansısa bir səbəb tapardı ki, yetməsin. Çünki bu vaxt kəsiyində çox az Rusiya ilə təmasda olmağa can atır, daha çox Qərblə özünü belə deyək də eyniləşdirir. Bəli, o istifadə edə bilər bunu, amma Rusiyanın da şərtləri var. Rusiyanın şərti Zəngəzur dəhlizi ilə bağlıdır. Yəni burada Zəngəzur dəhlizi nədir? Üç tərəfli bəyanatın artıq o nəqliyyat kommunikasiya məsələsinin həlli deməkdir. Yəni bu yeni nəfəs verməkdir üç tərəfli bəyanatı. İndi bu da seçim qarşısında qalır. Bizim əsas məqsədimiz nədən ibarət idi? Həm Rusiya, həm Qərb vasitəçilik platformalarında prosesi o dərəcəyə gətirmək ki, qərarlar qəbul edilsin. Biz üçün prinsipial fərq yoxdur. Ya onların vasitəçiliyi ilə, ya Qərbin vasitəçiliyi ilə. Amma əsas odur ki, o keçən dəfə demişdik də, bu namərdi qova-qova mərd etmək. Bizim üçün vacibdir bu. İndiki mərhələdə bu vacibdir. Amma mən düşünürəm ki, müəyyən çox qısa bir müddətdən sonra, ola bilsin bir ay, iki ay, üç aydan sonra biz üçün bu o qədər də aktual olmasın. Tamamilə fərqli məcrada proseslər inkişaf eləsin. Çünki Azərbaycan tərəfi də, cənab prezident də bunu bildirmişdi ki, bu axırıncı şansdır. Sülh müqaviləsinin hal-hazırki variantı üçün bu axırıncı şansdır. Bu deməkdir ki, müəyyən dövrdə əgər danışıqlar nəticə vermirsə, onda şərait yerdə dəyişilir və tamamilə fərqli şərtlər irəli sürülür. Tamamilə fərqli şərtlər nədən ibarət olacaq? Biz artıq onu ikinci mərhələdə görəcəyik. Amma iki il yarımlıq bir mərhələ artıq məntiqi sona çatır və onun ilk işartıları Laçın yolunda nəzarət buraxılış məntəqəsinin qurulmasıydı. Bunu heç kəs gözləmirdi və bu baş verdisə artıq Azərbaycandan digər istiqamətlərdə də adımlar gözləmək mümkün.